Əməkdar artist Səlim Abbasovun anası dünyasını dəyişib. Bu haqda musiqiçi Axşam Azı açıqlamasında deyib. O bildirib ki, anası şəkərli diabetdən əziyyət çəkirmiş. Nə anama, nə atama kömək edə bildim. Atam öləndə xaricdə idim. Bu həyatda onlar üçün yaşayırdım. Bu dərdi çəkə bilmərəm. Mənim üçün artıq hər şey bitdi. Qeyd edək ki, Səlimin atası 3 gün əvvəl koronavirus infeksiyasından dünyasını dəyişib. Anası isə dünən Zığda yerləşən modul tipli xəstəxanaya yerləşdirilmişdi. Allah rəhmət eləsin.